Bizim rəşadatlı ordumuz, peşəkar zabitlərimiz, həqiqətən sərkərdə, generallarımız və ali baş komandanımız Azərbaycan gerçəyini nidayla təsdiqləyəcək. Azərbaycanın tarixi torpaqları, Azərbaycanın suveren ərazisi bərpo olunacaq və bu günlərə çox az qalıb. Biz bu günlərə çoxdan hazırlaşırdıq. Bu günlər Gələcəy və bizim üç şənli bayrağımız Şuşada da, Xankənddə də dalğalanacaq. Bizim işimiz isə bundan bitmir. Sərkütlərin informasiya vasitələrin, sərziyalarımızın, sər jurnalistlərimizin, yazıçılarımızın <coughs> yeni bir işi başlayır. Biz bu günlərdə fərqli göründük. Ölkə olaraq xarici siyasətimizdə fərqli bir məqamlar oldu. Ordumuzun zəfər yürüşləri oldu. Təbliğatımızın fərqli çalarlarını gördük. Bu gün erməni diasporasına uduzmuruq. Ən azı bərabər, bəlkə müəyyən məqamlarda da üstün vuruşa bilərik. <coughs> Çox qısa müddət ərzində sosial şəbəkədə hər kəs səfərbar oldu. Erməni bunu gözləmirdi ki, Azərbaycan da hətta fərqli düşünən, müxalif olan, fərqli dini inancları olan yaxud da başqa siyasi görüşləri olan insanlar hər şeyi qoydular ətrafa. Hər şey cəbhə üçün, hər şey Qarabağ üçün, hər şey qələbə üçün dedilər. Bunu gözləmirdilər. Bu dişimizi görməmişdirlər, göstərdirik. Bizim əskərlərimizin cürəətini, rəşadətini gözləmirdilər, göstərdik. Bizim nizam-intizamımızı, dəqiqliyimizi gözləmirdilər, göstərdik. Bundan sonra göstərəcək bir çox məqamlarımız var. Birincisi, bizim üzərimizdə vəzifə durur ki, Qarabağ torpaqlarında silinməkdə olan, dağıdılan mədəniyyətimizi, tariximizi bərpa edəyək, onlara yenə həyat verək. Çünki ən gözəl silah danışan silah. Elə Abidələrimizdir, mədəniyyətimizdir və biz bunları bərpə eləməliyik. Biz buna dayanmamalıyıq. Biz müdafiə mövqeyindən artıq tamamilə keçməli bir hücum mövqeyinə. Hədəflərimiz çox böyükdür. Təkcə Qarabağda mı bizim mədəniyyətimizi talan elədilər? Təkcə Qarabağda mı bizim tariximizi sildilər? Təkcə Qarabağda mı bizim yerlərimizin adını dəyiştdirdilər? Qətiyən. Qərb Azərbaycan adlandırdığımız İrəvan və onun ətrafında olan mahallar, bütün bunlar hər biri bizim tarixi vətənimiz bizim ona tarix haqqımız var. Və biz bu haqqı ilk növbədə elmlə, ilk növbədə təbliğatla, ilk növbədə kütləvi informasiya vasitələrinin köməyi ilə nəngibərp eləməlik, haqqımızı tələb eləməliyik. Biz hətta bir az da qabağa getməliyik. Düşmənimizin xasiyyətinə belədik. Düşmənimiz çox namərdtir. Bu namərdliyin qarşısında mərdlik göstərmək yox, həm də namərdliyin başını əzəcək bir gücdə lazımdır. Qəram gücü, elm gücü və dil gücü. Biz bütün xarici dillərdə, bildiyimiz və bilmədiyimiz dillərdə hətta səf düz danışmamızın aslı olmuyor. Danışmalıyıq, gerçəyimizi göstərməliyik. Bizim bu haqqımızdır və borcumuzdur. Çalışaq vətənimizə borçlu qalmayaq.